Salam, hörmətli tamaşaçılar. Dünyaya baxış proqramının həftə sonu baxışında sizləri xoş gördük. Amerikanın səsinin televiziya studiyasında Əzizə Göyüşzadədir. Genişləndirilmiş reallıq yavaş-yavaş bizim gündəlik həyatımıza daxil olur. İsveçli alimlər isə deyir ki, ondan uşaqların davranışlarını araşdırmaq üçün istifadə etmək olar. Tabletlər üçün hazırlanmış yeni applikasiya alimlərə kompüter oyunları oynamağın genişləndirilmiş yaradıcılığa səbəb olub-olmayacağını tədqiq etməyə yardım edəcək. Genişləndirilmiş reallıq, qısaca AR, kompüterin yaratdığı görüntülərin insanın təxəyyülünə daxil edilməsidir. Sürixdə yerləşən Oyun Texnologiyaları Mərkəzinin tədqiqatçıları uşaqlar üçün tablet applikasiyası düzəldi. Bu applikasiya ilə boya kitablarındakı personajlar canlana bilər. Hər hansı bir personajı adi yolla boyayırsan, amma daha sonra bizim applikasiyadan istifadə edərək həmin personaj canlanır və rənglər 3D modelə köçürülür. Transfer to the 3D model in real time. Onların əsas məqsədi insanların davranışlarını və yeni texnologiyalardan necə istifadə etdiklərini yoxlamaq üçün bir vasitə yaratmaq idi. Bir neçə il öncə ictimaiyyət bir neçə səbəbdən Google Glass adlı genişləndirilmiş reallıq cihazını qəbul etmədi. Amma bir çox müxtəlif peşələrə sahib insanlar bu cihazdan istifadə edərək çox dəyərli məlumatlar əldə edə bilir. Məsələn, əməliyyat zamanı həkimlər bu cür eynəkləri taxan kimi xəstə ilə bağlı bütün məlumatları görə bilir. Konveyer işçiləri isə işlərini dayandırmadan təlimat kitabçasını oxuya bilər. İsveçrəli alimlər deyir ki, genişləndirilmiş reallıq genişləndirilmiş yaradıcılığa çevrilə bilər. Onunla hətta virtual musiqi qrupu belə yaratmaq olar. One of our focuses is on augmented creativity. Bizim diqqət etdirdiyimiz sahələrdən biri də genişləndirilmiş yaradıcılıqdır. Bu, genişləndirilmiş reallıqdan istifadə edərək yaradıcılığımızı artırmağımız deməkdir. Biz bu mövzu ilə əlaqəli tədqiqatdan aparılmasına çalışırıq. Applikasiyanın yaradıcıları deyir ki, kağızın üzərində çəkilən personajları canlandıra bilmək uşaqların təxəyyüllərini inkişaf etdirməyə yardım edə bilər. Biz genişləndirilmiş reallıqdan istifadə edərək kreativ fəaliyyətləri artırmağa çalışırıq. Bu, bizim daha böyük məqsədimizlə də uyğunlaşır. Çünki biz oyun texnologiyalarından insanların davranışlarını anlamaq üçün bir vasitə olaraq istifadə etmək istəyirik. Applikasiya vasitəsilə hər hansı bir şəkli canlandıra bilmək imkanı tədqiqatçılara uşaqların ətraflarındakı dünyanı necə gördüklərini araşdırmağa yardım edə bilər. Maşın istehsalçıları arasında güclü rəqabət getdiyi üçün onlar hər zaman təhlükəsizlik və digər vacib standartlarda güzəştə getmədən xərcləri azaltmağın yollarını axtarırlar. Onların təkmilləşdirə biləcəyi bir maşın hissəsi korpusdur ki, onu daha yüngül etmək olar. Amma bunu edərkən korpusun sərnişinləri qoruya biləcək qədər möhkəm olduğundan da əmin olmaq lazımdır. Avrusiya satılan bütün maşınlar məcburi qəza sınağından keçir. Maşın korpuslarının hissələri incə metaldan hazırlanır. Onlar xüsusi alətlə kəsilib formaya salınır, daha sonra isə robotlar tərəfindən bir-birinə qaynaq edilir. Milli Elm və Texnologiya İnstitutu, yəni NIST-in tədqiqatçıları deyir ki, əgər materiallar daha dəqiq testlərdən keçsə, bu hissələr möhkəmliklərində güzəştə getmədən yüngülləşdirilə bilər. Avtomobil şirkətlərinin keçirdiyi testlər çox sadədir. Onlar zərbəyə davamlılığı, elastikliyi və buna bənzər şeylər yoxlayırlar. Biz isə daha mürəkkəb, daha realistik testlər hazırlamışıq. NIST ABŞ-ın maşın sənayesinə maşınlarda istifadə edə biləcəkləri qabaqcıl və yüngül materialları seçməyə, xərcləri azaltmağa və yanacaq səmərliliyini artırmağa yardım edir. Avtomobillərin yüngülləşdirilməsi adlı laboratoriyada inci metallar ağ rəngi boyadılır, daha sonra isə üzərlərinə yüngülvari qara ləkələr sıçradılır. Yüksək rezolüsiyalı kameralar öynək materiallar dartıldığında bu ləkələrin necə hərəkət etdiyini yoxlayır. Bu testlə iki nöqtə arasındakı dartılmanı ölçən köhnə metoddan daha çox məlumat əldə olunur. Əgər onlar materialın maksimum 20% qədər dartılacağına inandığı halda material 22% dartıla bilsə, bu onlar üçün çox vacib məlumatdır. Çünki bir parça materialın biraz daha çox dartıla bilməsi belə, onlara milyonlarla dolar gəlir gətirə bilər. Alimlər deyir ki, onlar yeni test avadanlıqları inkişaf etdirdikləri üçün artıq daha çox istehsalçı və təchizatçı təkcə metalları deyil, həm də fibr dəmir polimer qarışıqlarını sınaqdan keçirir. Dünyaya
baxış proqramının həftə sonu baxışında bu qədər. Mən sizə görüş sadəsini sağlaşıram. Gələn görüşə dək.